nətər lazım olur, ayaq üstə durmalıyam. Yəni imam oturursa cemaat ayaq üstə qalır. Sən nə deyirsən? İxtilaf elədilər şeyxlər. Axsaqqallar, hə. Ya burada tapmaza eləməyək də. Yəni onsuz ya ayaq üstə qalmalıdır ya oturub. Dəlil bilən var. Ölçündən soruşmur. Hədis. Nə hədis? Aha. Ki imam əgər təxmini oturaq qılırsa siz də ona uyub oturaq qılın. Bəli. Amma o daimi oturaq qılanlara aid deyil, hansı ki həmişə oturaq qılır. Səhv eləmirsiniz. Kim ki məsəl üçün indi müəyyən, yəni əgər imam məsələn o barədə 2 dənə hədis var. 2 dənə hədis var. Yəni məşhur, yəni əsas 2 dənə hədis var. Bir hədisdə gəlir ki peyğəmbər sallallahu əleyhi və səlləm namaz qılanda hədisin tam ləfzi yadımda deyil, namazın içində oturur. Allah Rəsulü ehtiyac olur, namazın içində oturur. Allah Rəsulü namazın içində oturanda hamı da oturur. Yəni sahabilər görürlər ki, Allah Rəsulü namazın içində, yəni namaz qıla-qıla ikinci rükətdə oturdu, hamı oturur. Və Peyğəmbər sallallahu əleyhi və səlləm namazdan sonra bunu onları qadağan edir. Qadağan edir ki, yəni başqa qövmlərdə kral oturanda otururlar, oturanda dururlar. Aydındır. Bunu onları qadağan edir. Və bu hədisə əsasən bəzi alimlər deyiblər ki, yəni imam otursa belə cəmaat ayaq üstə namazını qılır. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm qadağan edir. Və başqa hədisdə də gəlir ki, imam ona tabi olunsun deyənə imam seçilib. O təkbiri gətirəndə siz təkbiri gətirin. O oxuyanda siz susun. O səmiyallahu lümən hamidəh deyəndə siz Rabbana və ləkəl hamid deyin. Və bu hədisin bir ləfsində də gəlir, səhih hədisdir. İmam oturaraq qılanda siz də oturaraq qılın. Və hədisin əvvəlinə bax, imam ona tabi olasız deyə imam seçilib. Deməli, bu da imama tabiçilikdəndir. İmam oturanda siz də oturub qılan. Aydındır. Və bu barədə də ən gözəl rəy İmam Əhmədin məhsəbidir. Rahiməhullah. Bu məsələdə təfsilatı gedib və hər iki hədisi də cəm edib. Deyib ki, əgər imam əvvəlindən, yəni namaza girəndən, əvvəlindən oturaraq başlasa, cəmaat da oturaq qılar. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm buna əmr edib. İmam oturaraq qılsa, siz də oturaq qılın. Amma imam ayaq üstə başlayıb, cəmaat da ayaq üstə ona tabi olur. Birdən nəsə olub oturubsa, cəmaat oturmur. Namazı ayaq üstə tamamlayır. O hədisə əsasən. Amma imam oturub qılsa, cəmaat da ona oturub tabi olsa, onda rukuna səcdəni normal edir, yoxsa necə? Rukuna səcdə normal edir. Yəni, rukuna səcdə normal edir. Aydındır. Və lakin qiyamda oturur. Aydın oldu. Yəni, o indi tutaq ki, oturan adam səcdə edə bilmirsə normal halda, cəmaat normal səcdəni edir. Aydındır. Amma qiyam söhbətinə gələndə oturub qalır. Bəli. Və həmçinin bəzi alimlər də deyiblər ki, məsələn, İmam Nəvəvi, rahiməhullah, həmsə İbn Qudamə, Muğnidə, deyiblər ki, müstəhəbdir ki, bəyənilir ki, yaxşıdır ki, həm də ehtiyat baxımından. Əgər imam ona əvəz edən başqa birisi varsa, yəni imam oturub qılırsa, onu əvəz edə biləcək başqa birisi varsa, ayaq üstə qıla biləcək. Qoy o imam dursun. Niyə? Çünki ola bilsin ki, cəmaat içərisində o bir rəydə olanlar olsun. Hansı ki, imam oturanda cəmaat da oturub qılmalıdır, rəyini götürmür. Aydındır. O baxımdan deyiblər ki, bəzi alimlər
Eğer bu halde imamı əvəz edə bilən ve ona yakın birisi varsa, qoy ayaq üstə qıldıra bilən qıldırsa. Ama belə də ki, elhamdülillah, yani imamın oturup qıldırmasında ve cemaatın ona tabi olmasında heç bir şey yoktur. Əksinə Peygamber sallallahu aleyhi ve sellem sünnətidir, şəriətidir. Nə? Aa, ayaq üstə o hökmü? Hökmü? Vallahi hökmünə hökmünün vacib olub olmadığını deyən alimlərdən bilmirəm. Deyəsən zahirlər deyib, zahir İbn Həzm Muhallələ. Səfəvimsə İbn Həzm gətirib ki, vacibdir. O da bu bayaq qeyd etdiyim hədisə əsasən ki, Peyğəmbər sallallahu əleyhi və səlləm əmr edib və imama tabiçiliyə bağlayıb ki, imam ona tabi olasız deyə imam seçilib. Aydındır. O oturub qılanda siz də oturub qılın. Hədisin zahiri vacibliyi ifadə edir. Çünki bax, imam ona tabi olasız deyə. Məsələn, məmunun imama tabiçiliyi vacibdir, vacib deyil. O şeylərdə ki, tabiçiliyi əmr edilib. Məsələn, imam indi göbeydən aşağı tutursa, mən də imama tabi olub göbeydən aşağı tutmalıyam. Belə tabiçilik yoxdur. Yəni, tabiçilik sünnələrdə deyil axı. Vacib və rukunlardadır. Və o şeylərdə ki, imama tabiçilik əmr edilir. Fikir ver hədisə. Məsələn, imam təkbir gətirəndə sizə təkbir gətirin. Deməli, məmunun da imamla bərabər təkbir gətirməsinin hükmü nədir? Vacibdir. İmam səmiyə Allahu limən həmidəh deyəndə siz Rabbənə əvvələkəl həmid deyin. Deməli, vacibdir. İmam oxuyanda siz susun. Ona qədər bəzi alimlər nə deyirlər? Məsələn, İmam Əhməd, İmam Məlik, Şeyxülislam, İbn Teymiyyə rəhməhullah, müasir alimlərdən Şeyx Albani. Onlar deyiblər ki, və alimlər, ümumiyyətlə, cümhur alimlər bu rəydədir. Deyiblər ki, imam səsli namazda oxuyanda məmunun, imama tabi olanın susması vacibdir. Niyə? Allah subhanət hala sənə əmr edir. Və izə quri əl-Qur'an fəstəmi'u ləh. Və ansitu ləalləkum turhamun. Quran oxunan zaman susun və onu dinləyin ki, sərəhm olunsun. İmam Əhməd deyir ki, bu ayə namaz üçün nasil olub. Yəni, namaz vaxtı Quran oxunarkən susun və onu dinləyin ki, Allah sərəhm eləsin. Allah subhanahu və ta'ala nəinki susmaq, hətta dinləməyə əmr edir. Yəni, susmaqla kifayətlənmir. Yəni, susun, yox. Sus və dinlə. Fikrin başqa yerdə olmasın. Aydındır. Hər ikisində və əmirdə vacibliyi ifadə edir. Ona qədər fikir versən bu. Və həmçinin o hədisin bir ləfsində də belə gəlib ki, imam oturanda siz də ona tabi olub oturun. Əmir edir. Peyğəmbər sallallahu əleyhi və səlləm.